один прильот. Руснява техніка за багато мільйонів гривень. İşğalçı Rusiya ordusunun Kherson ərazisində radio elektron mübarizə vasitəsi məhv edilib. İşğalçılar bu texnika vasitəsilə Ukrayna ordusunun danışıqlarını dinləmək və əlaqə vasitələrini sıradan çıxarmaq üçün istifadə edirmişlər. Ukrayna ordusu texnikaları artilleriya ilə vurub. Telegram kanallarında yayılan ruslara məxsus məhv edilmiş zirehli döyüş maşını, KAMAZ markalı yük maşını və radio elektron mübarizə texnikasının görüntülərini təqdim edilmiş. Подробиці про неї ви прочитаєте на інформнапалмі. А тепер ми на кінець побачили її, можна сказати, наживо. Зараз я піду на базі металиги, антени, машини супроводження і технічна документація. Ми бачимо, на жаль, непригодна, розплавилось багато, але зараз спробуємо дізнатися побільше.